Bacarabildiğiniz işin arkasında bizi koşarsınız. Evet. Sonluğa saptırabileceğiniz işin. Evet. İcmanın imkanlarını ölçüp biçmeye bacarsınız. Humanitar Tədqiqatlar Cəmiyyəti Britaniyanın Təhlükəsiz Dünya Geri Hökumət Təşkilatının dəstəyi ilə Azərbaycanın Ermənistanla sərhəd boyunca yerləşən kəndlərində mülki əhalinin təhlükəsizliyinin artırılmasına yönəlmiş layihə həyata keçirməyə başlayıb. Bununla bağlı Qazaxda Tovuz, Ağsafə və Qazaxın sərhəd kəndlərində olan icma rəhbərləri ilə görüş keçirilib. Layihənin koordinatoru Humanitar Tədqiqatlar Cəmiyyətinin direktoru Əvəz Həsənov deyib ki, sərhəd bölgələrində münaqişə və təhlükəyə qarşı İcma mərkəzli reaksiyaların dəstəklənməsi layihəsi Təhlükəsiz Dünya Təşkilatı və İsveçrənin Xarici İşlər Federal Departamenti tərəfindən maliyyələşir. Əsas məqsədimiz ondan ibarətdir ki, biz kəndlərdə, sərhəd kəndlərində yerli icma liderlərinin müəyyən olunması, onların yaşadıqları və fəaliyyət göstərdikləri kəndlərdə sosial və təhlükəsizliklə bağlı problemlərin müəyyən olunması, həm yerli icra hakimiyyətində, həm də mərkəzi icra hakimiyyətində çatdırılmasından ibarətdir və eyni zamanda sərhəd bölgələrində insidentlərin qeyd olunması və həmin insidentlər barəsində məlumatların toplanaraq ictimailəşdirilməsi, onun rəsmi dövlət rəsmilərinin və yerli icra hakimiyyətinin maddələrinin diqqətinə çatdırılmasından ibarətdir. Təhlükəsiz Dünya Təşkilatının Cənubi Qafqaz ofisinin rəhbəri Təbib Hüseynov isə bildirib ki, layihənin əsas məqsədin cəbhəboyu ərazilərdə atılan atəş zamanı mülki əhalinin həyatına və malına təhlükə doğuran insidentlərin qeydə alınmasıdır. Layihə Ermənistanla sərhəd boyu kəndlərdə yaşayan əhalinin təhlükəsizlik qayğıları ilə bağlıdır. Məqsəd əhalinin problemlərini öyrənmək, əhali ilə görüşlər keçirmək, əhali və yerli hakimiyyət orqanları arasında müzakirələr təşkil etmək və eləcə də ən vacib hissəsi cəbhə boyu ərazilərdə mülki əhalinin həyatına və malına təhlükə doğuran insidentlərin qeydə alınmasıdır. Və biz ümid edirik ki, bu layihə nəticəsində cəbhə boyu ərazilərdə yaşayan əhalinin problemləri daha yaxşı tanınacaq və eyni zamanda bu əhalinin həyatına və mülkünə təhlükə törədilən bütün insidentləri biz qeyd eləyəcəyik və həm Azərbaycanda, həm də Azərbaycandan kənarda yayacaq bu məlumatları. Layihədə iştirak edən icma nümayəndələri görüşdən razılıqlarını bildiriblər. Sağız rayonundan kənd icması rəhbəri olaraq mülki tədbirdə iştirak edənlərin icmanın planlaşdırılması haqqında, icma daxil olan insanların necə idarə edilməsi haqqında, eləcə də İçmanın resurslarından səmərəli istifadə etmək yolunda çoxlu məlumatlar əldə edilir. Tədbiri təşkil edən təşkilatçılara da özlərini görürük. Layihənin 2014-cü ilin sonuna qədər davam edəcəyini bildirən Əvəz Həsənovun sözlərinə görə, icma liderlərini Gürcüstanda öz yaşadıkları ərazilərinin sosial problemlərini həll etməkdə birlik nümayiş etdirən icmaların təcrübəsi ilə də tanış edəcəklər.